bir de bu dünyaya getirme beni. Bir de bu dünyaya getirme beni. Kreslo verin de, kreslolar zahmet olmasa. Sağ olun əzizim. Siz məni bu bayram qabağı niyə belə ağlattınız? Hamımız kövrəldik. Əslində, mən, bizim gəlin bura əzizlərim, gəlin biz sizin üçün. Gətirin, gətirin. Canlı efirdir, gətirin. Deməli... Buyurun əzizim, xoş gəlmişsiniz. Birdən tamaşaçılara biraz qəribə gələr. Gələr. Yəni biz bacı qardaşlar, bəli, internet bacı qardaşları, demək olar ki, demək olar yox. Hər gün danışırıq, hər gün, saatlarla, saatlarla. Yəni mənim əyləncəm, mənim dincəlməyim bir uşaqlarımlandır, övladlarımla, bir də qardaş bacılarımlandır. Təbii ki, genetik qardaşım Arif də onların içində olmaq şərti ilə. Yəni, hə, can başına dolanaram. Yəni, biz siz necə, doğma bacı qardaş necədir? Yəni, bunu... Dinləndirəm, bəlkə də insanlar inanmazlar. Bir Allah şahiddir, bir də biz uşaqlar şahiddir ki, bizim anamız, atamız olmayıb yanımızda. Amma biz, bizə kimsə böyük siniflərin hətta uşaqları bir artıq söz deyəndə, biz tez qaçıb qardaşlarımıza deyirdik ki, ana yoxdur da, kimə deyəsən, ata yoxdur. Ruslan, mənim xətirimə deyilir, niyə ağlayırsan, məsələn, çörək çatmadı mənə. İnanın, qeyb uğurluq eləyib, çörəyini gətirib bizə verəndilər. Amma orada ilə sizin dediyiniz o söz məni çox pis belə sirkələdi ki, oradan buradan deyir, pul tapıb gedib nəsə bulkura da alıb yeyirdi. Həqiqətən o çox təsirləndirdi. Bir 5 qəpik tapan kimi onu hamımızla. Hətta bizim bir qardaşımız var, bəlkə də Moskvadan bizi izləyir, bilmirəm. Səbrullah qardaşımız var, o Moskvada yaşayır, gözəl ailəsi də var. Onunla mən həmcə bir əyləşərdim. Biz bir dənə yatmağa gedəndə ayrılardıq da. Hər hənin öz komandası da belə deyək. Amma bizim sinifimiz o qədər mehriban idi. Bugünkü günə qədər bir nömrəli internatın uşaqları deyiləndə ancaq Mila müəllimənin övladları bilinir. Və bu arada Mila anamızı mən ona görə çox kövrəldim. Çünki mən itirməkdən çox qorxuram. Mən həyatıma gələn insanları itirməkdən o qədər qorxuram ki... Yəni, mahnılarımda da bu öz yerini tutur, səni itirməkdən yaman qorxuram, bir də bu dünyaya gətirmə məni. Çünki ayrılıqlardan qorxuram, bezirəm. Bax, bax, burada siz dediniz də deyəsə ki, bəs bir anda eşitdin ki, atan gəlib və gedin ki, qoy çıxın. Mən sadəcə onun səbəbləri var, yəni uşaqlarımız bilir. Çıxdın ki, elə bildin orada da, hə? Yox, mən ümumiyyətlə atamın... Yanımıza gəlməyini istəmir. İstəmir. Yəni, məhkəmə də belə qərar vermişdi ki, uşaq ata ilə görüşə bilməz. Ana gələ bilərdi. Amma doğruda mı orada ata gəlmişdi? Səni görməyə gəlmişdi. Çox gəlirdi. Gəlirdi güya görmək üçün. Amma sən çıxmırdın. Çünki səbəbi var idi. Yəni, onu elə şeylər var ki, onları, o bizim ailəmizin sandığıdır, boğçasıdır, onu açıb deyə bilmərəm. Çünki buna böyük də baxır, kiçik də baxır, yəni örnək götürüləcək bir anlar var, məqamlar var. Yəni, nəyə gətirirəm sözümü? Biz bugünkü gün doğma bacı qardaşlar bəlkə də o qədər mehriban deyil. Biz çalışırıq çörəyimizi şərik bölək. Hətta bizə 5 yaşımızdan 15 yaşımıza qədər... Fuad və Ruslan həmişə dost olmuşuz. Mən belə başa düşdüm. Tək bunlar yox. Onları deyişdik, hə, Bahar. Və bizə çox özür istəyirəm, analıq eləyən Mila anamız... Bir aydan artıqdır dünyasını dəyişdi. Allah rəhmət eləsin. Yəni, son vəsiyyətini də mənə etdi də və sonuncu gündə məni də gördü və biz getdik hamılıqla. O komadaydı. Mən getdim, videolarda var məndə, komada məni eşitdi də ayıldı və ürək sözlərini də dedi. Mən bütünlükdə, bacı qardaşlarım, sizə çox sağ ol deyirəm ki, mənim kimi siz də heç o illəri unutmadınız və bayaqları ata haqqında, ata haqqında, ata bala ifa elədilər. Mən ondan kövrəldim ki, kaş bizim də, yəni bugün mən müğənniyəm, xanəndəyəm, mən ata haqqında kaş ki, oxuya bilərdim. Atama gözəl mahnılar oxuyardım, ürəyimdəki sevgimi göstərə bilərdim. Bahar, biz lotereyadan sonra da danışacaq, oxuyacaq, oynayacaq, amma Ruslan da eşidək, siz də eşidək, Fuadı da eşidək. Fuad, buyur əzi mikrofon. Bir kəlmə, çünki Azərlatariyaya çıxacaq. Baharı elə bax bu cürdə təsəvvür edirdiniz ki, böyüyəcək bacınız bax bu cür gözəl, istedadlı və tanınmış bir qızımız olacaq. Düz dağır, Bahar bacı bizim bacımızda birinci sinifdən bir yerdə oxumuşuq. Oğlum, mən fəxir edirəm. Nə deyim? Biz də.
5 yıldır tanışam Fuat'ı. Ruslan. Ama Ruslan'dan hemşe alakadı olmuş. Yok, Ruslan'dan da bir 7 yıl olar. Sumqayıt'ta yaşayırsınız her ikiniz, değil mi? İkimiz Bakıda. Bakıda yaşayırız. Siz Sumqayıt'ta. Tağıyev kəsəbəsində. Çox xoş oldu. Əslində sizin orada çıxışınız. Mən hiç, Bahar, ilk dəfə idi bildim ki, sən Sumqayıt'da internet məktəbində böyümüşsən. Amma həqiqətən də çox tərbiyəli, çox belə deyək də, özünə məxsus bir xanım kimi də hal-hazırda o statusu, o adını qoruyub saxlaya bildim. Buna görə Mina anamıza mən ruhuna təşəkkür edirəm ki, bizi belə böyüdü.